Qarabağ separatçılarının lideri Arayiq Arutyunyan dağlıq Qarabağdakı müharibəni daha tez və daha az itki ilə dayandırıla biləcəyini açıqlayıb. Xəbər zamanı xəbər verir ki, Novosti Armenia agentliyi Arutyunyanın açıqlamasını sitat gətirərək məlumat verir. Onun sözlərinə görə bu 44 günlük müharibədə ictimai qınaq yaradan 3 məsələ var. Əvvəla müharibəni bu şərtlərlə 9 noyabrda bitirmək doğru idimi? Bir neçə dəfə bu suala vicdanla cavab verdim ki, O zaman alternativ böyük insan və ərazi itkiləri var idi, Arayiq Arutyunyan deyib. Arutyunyanın sözlərinə görə ikinci sual: Müharibəyə nisbətən daha yaxşı şərtlərlə və daha az itkilərlə erkən bitirməyin mümkün olub-olmaması? Üçüncü sual: Ermənistan silahlı qüvvələrini əvvəlcədən müharibəyə daha yaxşı hazırlamaq mümkün deyildi mi? Son iki sualın cavabları müsbətdir, amma detallarını növbəti dəfə təqdim edəcəyəm, Arutyunyan bildirib. Arutyunyan istifa o hazır olduğunu da açıqlayıb. Ancaq prezident və parlament seçkilərinin çətinliklərini nöqtəsindən gəlməyə üçün şərt irəli sürdü. Eyni zamanda Arutyunyan Azad Vətən Partiyasının sədri vəzifəsindən imtina etdiyinə əlavə edib.